Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovan bu gün dünyaya baxışda izləyəcəksiniz. Aleksey Navalny yenidən həbs edilir. Kavanaugh daha bir seksual qısnamada ittiham edilir. Karolina ştatlarında qasırğanın fəsadları davam edir. Rusiyanın müxalifət lideri Aleksey Navalny bugün həbsxanadan azad edildikdən dərhal sonra yenidən həbs edilib. Həbs cəzasını başa vurduqdan sonra Navalny icazəsiz nümayiş keçirdiyinə görə yenidən 30 gün həbs cəzasına məhkum edilib. Qeyri-qanuni nümayişlər təşkil edən Navalny son illər dəfələrlə həbs edilib. Onun son həbsi son zamanlar Rusiyada hökumətin pensiya yaşını qadınlar üçün 60, kişilər üçün isə 65-ə qaldırmasına qarşı etirazların baş qaldırdığı vaxta təsadüf edir. Ölkə boyu pensiya islahatlarına qarşı etirazlar zamanı yüzlərlə insan həbs edilib. Navalny müxalif fəaliyyətlərinə görə ittihamlarla üzləşib. Mart ayında keçirilən prezident seçkilərində namizədliyini irəli sürən Navalny pul mənimsəmə ittihamlarına görə yarışdan kənarlaşdırılıb. O ittihamları saxta adlandırıb. New Yorker jurnalı Ali Məhkəməyə namizəd Brett Kavanaugh-a qarşı daha bir seksual qısnama iddiası barədə məlumat yayıb. Jurnal bazar günü axşam 2 ABŞ senatorunun 1983-1984-cü illərdə Yale Universitetində keçirilən şənlikdə Kavanaugh-un cinsi orqanını nümayiş etdirməsi ilə bağlı bir qadının iddialarını araşdırır. 53 yaşlı Deborah Ramirez etiraf edib ki, hadisə baş verən zaman o spirtli içki içirdi və bu səbəbdən hadisənin hər detalını təfərrüatı ilə xatırlamır. Lakin vəkillə məsləhətləşdikdən sonra Ramirez jurnala hadisəni xatırlamasında kifayət qədər əminlik hiss etdiyini deyib. New Yorker jurnalı Kavanaugh-un iddia edilən rəftarı ilə bağlı digər şahidlər tapa bilmədiklərini bildirib. Yeni ittihamlar Kavanaugh-u 1982-ci ildə baş vermiş seksual qısnamada ittiham edən qadının cümə axşamı gününün səhəri Senatın Ədliyyə Komitəsi qarşısında ifadə verməyə razılaşması ilə eyni vaxtı təsadüf edir. Ağev Ramirezin ittihamlarını inkar edən Kavanaugh ilə bağlı bəyanatında bunu namizədin nüfuzunu ləkələmək məqsədi ilə hazırlanmış saxta, çirkin və sadə ittihamlar adlandırıb. BMT-nin Baş Assambleyasının New York-dakı açılışında ABŞ prezidenti Donald Trump dünyada narkotik probleminə qarşı qlobal çağırışdan danışıb. Trump ABŞ-ın BMT-dəki səfiri Nikki Haley, dövlət katibi Mike Pompeo, milli təhlükəsizlik müşaviri John Bolton, BMT-nin baş katibi Antonio Guterres ilə yanaşı bu haqda danışıb. BMT bildirib ki, dünyada 31 milyon insanın narkotik vasitələrindən istifadə etdiyi üçün müalicəyə ehtiyacı var. Hər il 450 min insan yüksək doza və başqa səbəblərdən ölür. Trump çıxışında Ağevin son ayda açıqladığı 4 əsas məqsəddən danışaraq bunları deyib. Tələbatı azaltmaq, təchizatı dayandırmaq, müalicəni genişləndirmək və beynəlxalq əməkdaşlığı gücləndirmək. Biz bu addımları birgə atsaq, dünyanın hər bir bucağında saysız-hesabsız insanın həyatını xilas etmiş olarıq. Saysız-hesabsız dedikdə, mən milyonlarla insanı nəzərdə tuturam. Mən bugün Botaqdakı hər bir ölkəni çağırışımıza cavab verməyə razı etdiyimə və bu əhəmiyyətli təşəbbüsünüzlə bağlı hər birinizə minnətdarlığımı bildirməkdən çox məmnunam. Amerika Birləşmiş Ştatları sizinlə birgə işləmək üçün cəmiyyətlərimizi gücləndirmək, ailələrimizi qorumaq və uşaqlarımıza narkotik maddələrdən təmiz gələcək bəxş etmək üçün çalışır. BMT baş katibi Antonio Guterres prezident Trump-a çıxışı və qlobal narkotik probleminə qarşı mübarizə təşəbbüsünə görə təşəkkür edib. Çərşənbə axşamı Trump BMT-nin baş assambleyasında çıxış edəcək və çərşənbə günü ABŞ-ın Təhlükəsizlik Şurasının iclasına sədrlik edəcək. Cənubi və Şimali Karolina ştatlarının sahilyanı ərazilərinin sakinlərinə xəbərdarlıq edilib ki, ərazidə baş verən Florens qasırğasından bir həftə sonra çayların səviyyələri hələ də artdığı üçün onlar evlərindən evakuasiya edilə bilər. Cənubi Karolinanın Georgetown qraflığının təxminən 6-8 min sakininə 3 metr rekord səviyyədə daşqınlar səbəbi ilə evlərindən evakuasiya etməyə hazır olmaları deyilib.
daşqının çərşənbə axşamı PD və Uakamao çayları yaxınlığında başlayacağı daşqın zonalarında yaşayan insanların isə bazar ertəsinə dək evlərini tərk edəcəyi gözlənilir. Milli Hava Xidmətinin verdiyi məlumata görə, Şimali Karolinada 5 çay yüksək daşqın səviyyəsindədir. Digər 5-i isə orta daşqın səviyyəsinə çatıb. 40-cı avtomagistralın bəzi hissələrinin ən azı 1 həftə su altında qalacağı gözlənilir. Şimali Karolinanın digər hissələrində ştatın ətraf mühit rəsmləri Florence daşqını səbəbi ilə su altında qalan kömür mədənlərini yaxından izləyir. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.